Heyif təzayı. Özü yıxılan ağlamaz. Üzüyünüzə baxa bilərəm. Ana, üzüyü satdım. Əslində, üzünüzdəki kədəri, dərdi unuda bilmədim. Bir yerdə olanda yad kimi davranırdı. Fikirli, diqqətsiz, elə bil ki, daha sevmirdi. Deyəsən, görüşüm var idi. Keçmişdəki günlərə görə əzab çəkməyə axmaqlıqdır. Kızım, başını dik tut yerin. Sən damğalı insansan. Kime görə bu qədər azab əziyyət çəkirəm? Sənsiz çox darıxmışam. Amma evlilik il dönümümüzü unutduğunu düşünəcək. Bir ömür boyu mənimlə bir yerdə olarsan. Səni bir dəstə bənövşənə görə sevmişdim. Dayan, Nəsrin. Nifrət eləyirəm sənə, nifrət.